Salam əziz izləyicilərimiz, sizi növbəti evdən mən Nurlan salamlayıram. Yeni dizaynda, yeni tipdə çox gözəl girdişə malik olan bir top figurları ilə yığılmış, qaxımızın girişini xatırladan bir evimizdir. Burada müasir avadanlıqların, məsələn, belə bir domofonumuz var. İçəridən bütün görüntü görülür və asanlıqla içəri hissədən qapını açmaq mümkündür və həyətimizin hər bir tərəfi kamera ilə görüntüləri yığılmışdır. Demək olar ki, kameralar elə bir şəkildə işlənilib ki, həyətimizdə ölü nöqtə yoxdur. Hər bir hissəni asanlıqla tuta bilir. Belə bir işıqlandırılmamız var və günəş enerjisi işləyir. Və belə bunu qeyd etmək istəyirəm ki, hər bir girişin burasında belə bir qapı hissəsi yığılmışdır. Çox gözəldir. Həyətimiz meyvə ağacları, armud, bu kimi meyvə ağacları var. Gül çiçəklə bəzədilmişdir və çaylağın, qaxın, kürmük çayının kənarındadır. Evimiz çox genişdir. Bütün sənətləri yerindədir. Kupçası və əgər siz bu evlə maraqlanası olsanız, bütün sənədlər sizə göstəriləcək. Burada belə piyon günlərimiz var. Evimizə qazanxanasından başlamaq istəyirəm təqdim eləməyə. İstitmə sisteminin idarə olunması üçün olunan yer buradır. Sol tərəfdə yerləşir, içəri girişdən sonra. Baxın, belə meyvə ağaçlarımız da var. Çox gözəldir, gilastır. Evimizin belə qaracı deyim və burada 8 ton həcmi olan bir su üçün çən var yerin altında. Giriş də burdandır. Su ehtiyatı yaratmaqdır və buradır. Evimizin gündəlik bağımızda və yaxud digər yerlərdə istifadə etmək üçün alətlərimizi bura yığırıq belə bu şəkildə. Bundan sonra da aşağı bir hissə var. Alətlərinizi yerləşdirməkdən ötürü belə bir yer var. Və sizə indi evimizi təqdim edəcəm. Evimiz 2 mərtəbəlidir. Qaxımızın içəri bazarında da və yaxud da digər qədimi yerlərin, küçələrinin demək olar çox bir hissəsi belə şəkildə olmuşdur və çox keyfiyyətli yığılıb. Evimizin hal-hazırda mətbəx hissəsini sizə qeyd edəcəm. Baxın, çox gözəl taxtalarla yığılmışdır. Və bunu da qeyd edim ki, evdə usta işi o qədər mükəmməl görülüb ki, məsələn, 5-6 ildir remont olunan bir evdir və heç bir yəni cızılma eləmə, yəni bu kimi istismar olması yoxdur demək olar ki evdə. Yəni çox bəyəndiyim bir evdir. Hər bir evindən baxın belə. Görün necə həyətdə besedkasına asılan bir mənzərəsi var. Gözəl düşünülmüşdür mənzərə olaraq. Bu evimizin qonaq otağıdır. Qapımızın ağzından çölə nəzarət, bütün evin hissələrinin nəzarət sistemi vardır. Burada domofonla asanlıqla qapını və digər yerlərə giriş üçün sistem yığılmışdır. Baxın, evimizin gizli işıqlarına bir dənə baxın, zəhmət olmasa. Çox rəngarəng yığılıb, üst hissəsi zövq oxşayandır. Belə divarlarımız şəkillərlə bəzədilmişdir. Əgər bu evi istəsəz, onların çoxsu burada qalacaq. Burada sanitar qovşağımızı göstərəcəm. Baxın, belə bir sanitar qovşağımız baxın, belə bir hamamımız var. Burada 3 spalni yataq otağımız var. Və bu evdən digər satışda olan evimizi göstərmək istəyirəm. Bunun seçilişini etmişik. O birlikdə ümumi olaraq 450 kvadrat, 500 kvadrat intervalında kvadrat metri vardır. Və sizə uşaq otağını qeyd eləmək istəyirəm. Çox gözəl dizayn olunub. Baxın, çox zövq oxşayandır. Bura girəndə elə bil ki, tam fərqli bir auradır. Qəşəng rənglər seçilib. Üst hissəsi. Baxın, divarlar da boş qoyulmamışdır. Belə qılıncla və digər suvenirlərlə, şəkillərlə. Və siz bunları aldıqda hər şey ora daxildir. Baxın, belə bir meybəlimiz var. İki şkaf, belə şəklimiz. Çox gözəl seçilib.
Buradan yola açılır. Onu da qeyd edim ki, düz yolun kənarındadır. Qaxın ən məşhur yerlərindən birinin yanında yerləşir. İlisu yolunun üzərindədir. Belə bir ikinci mərtəbimizdə də ayaq yolusu var. Və geniş bir hamamımız var. Və sizə indi balkonumuzu göstərəcək. Axşam vaxtı stolunuzu qoyub ailənizlə gözəl dincəlmək üçün çox gözəl mənzərəyə açılır. Baxın, çox unikal seçilib bu həyət. Necə də yaşıllıqlarla bəzədilmiş, bütün ağaclar yetişdirilmiş, hazır bir evimizdir. Baxın, görün, necə gözəl ilusu istiqamətinə açılır dağlara. Çox füsunkar mənzərəsi var. Baxın, qapımız da buradan gözəl işlənmişdir. Orada besedkamızdır. Əgər bu evi bəyəndinizsə, bizimlə əlaqə yaradın. 055-950-5131 nömrəsini yığaraq, səmimi söhbət edərək bu ev barəsində hər bir məlumatı öyrənə biləcəksiniz. Növbəti evimizdə sizi salamlayacağım. Sağ olun.